Partlamamış hərbi sursatlar aşkar olunub. 174 ədəd ərazidən müxtəlif çapda sursatlar. Hamısını qəlpə yarası, eyni zamanda da çoxlu sayda qəlpə yarası ilə, yəni öldürmək gücünə malik bu minalar. يشفاه الله إلا بإذنه يعلم ما بين أيديهم وما خلفهم ولا يحيطون بشيء من علمه إلا بما شاء Первый вода здесь. Vüqar yaxşıdır ora. Буквально на днях вот здесь вот есть такая же фотография, где стоит уже и там они смотрят вот так же. Кысметли инфлюенсер. Социальный. Можно попросить пройти фотографию?
koyayım. Hani biraz ruşu bir grob. Hani aslında da bir şey yok. Hani yiyor aslan. Ha rahat olun canım çok. Karabağ'ı. Bu da vreme Karabağ'ı.